dön hadi. Hadi elini burnuna vurayım. Mende sana bir on yok. Kim diye ki? Kim on sana kim, saklarsın? Kim diye yok? Göz başına danışmıyor. Başını göz başına danışmıyor. Ben başını istemiyor. O da sağlıyor. Sağ sağ olsun da. Şehit atası ne geldi diyecek? Hepsi edemiyorum. Ben düzün danışıyorum. Bir torbanın şehit atası olsun. Şehit'e kıymet yok. Kim diye ki? Ben ne bilir diyebilir. Şehit atasını devletimizden alalım. Hem oğlunu yolda yedin. Benim oğlum senin oğlundan da beter diye. Var ona hastanesinde işliyor. Bir daha. Bütün gün. Şehit atasını amirlikte etmeye çalışıyor. Tamam. Var ona hastanesinde işliyor. Sen de sahibisin. Ben de diyorsun. Ben de söylüyorum. Dünenden sosyal şebekelerde yayılmış belediye başçısının şehit atamızı təhdir etməsiyle bağlı olan video Azərbaycanın bütün şəhid və qazi ailələrini sevən, onlarla həmrəy olan insanların arasına səbəb olduğu kimi biz də bu cəmiyyətin bir nümayəndəsi, bir üzvüyük və biz də bunlarla qeyd qala bilmərik. Narazımızı bildiririk. Masallı rayon Böyük Xocalar Kənd Bələdiyyə Sədrinin etdiyi bu addımı qınayırıq. Və partiyamız adından, mediyamız adından Masallı rayon icra hakimiyyəti Şahin Bəydən xahiş edirik ki, tez bir vaxtda bu məsələ ilə bağlı öz haqlı adımını açsın, cəzasını versin həmin bu canlının. Çünki mən əminəm ki, Şahin Bəy bu canlı ilə həmfikir ola bilməz. Bu bələdiyyə sədri, Böyük Xocalar Kənd Bələdiyyə Sədrinin etdikləri qanunsuzluqlar haqqında biz heç 24 saat etməyib nə qədər məlumatlar əldə etmişik. Biz çalışacağıq ki, bu məlumatları işıqlandıraq və yəqin ki, biz bu məlumatları işıqlandırdıqdan sonra həmin bu canlı özü efirlərə çıxıb deyəcək ki, mənim başım xarab idi, mən bu qanunlara zidd edib qanunsuz addımlar atmışam. Mən buradan bir daha bəyan edirəm ki, Azərbaycanda heç bir ailə şəhid ailəsinə üstün ola bilməz. Azərbaycanda heç kim şəhiddən özünü nəinki üstün, bərabər tuta bilməz. Həmin bu bələdiyyə sədrinə üzünü tutaraq deyirəm ki, mən əminəm ki, sənin özünün başı xarabdır ki, sən şəhid ailəsi haqqında bu cür sözləri deyirsən və şəhid ailəsinə etdiyin bu ifadə əmin ol ki, Azərbaycan xalqını etmiş olduğun ifadə olur. Və bu ifadənə görə də sən cəzalı alacaqsan, buna əmin ol. Bildirirsən ki, həmin ifadəndə şəhid atasıdırsa, bu addımı ata bilməz, fikir söyləyə bilməz və dövlətimiz şəhid ailəsinə qayğı göstərir. Bəli, dövlətimiz şəhid ailələrinə, qazilərə qayğı göstərir. Amma bu qayğını yerə vuran sənin kimi beyni olmayan, başı xarab insanlardır ki, bu işlərə kölgə salırlar. Oğlun haqqında bir söz deyə bilmərəm. Yəqin ki, oğlun sənin kimi olmaz. Oğlun şəhid sevən olar, şəhid ailəsinə hörmət qoyan bir insan olar və əminəm ki, oğlun da sənə öz iradını bildirir. Amma oğlun cəmiyyətin sənə fikir bildirməsi bizim üçün o qədər əhəmiyyətli deyil, ey canlar. Mən əminəm ki, Şahin bəy sənə layiq olduğun cavabı verəcək və bütün Azərbaycan xalqı da görəcək ki, Şahin bəy həmin bu bələdiyyə sədrində həmfikir deyil. Mən buradan bir daha bildirmək istəyirəm ki, biz qərargaha, mən qərargaha gəldiyim dəqiqədən Masallı rayon icra hakimiyyətinin nümayəndələrlə əlaqə saxladım və ərazi idarə etmə və yerli özünü idarə etmə orqanlarının iş şöbəsinin şöbə müdürü Seyfəddin bəylə də danışdıq. Seyfəddin bəy bildirdi ki, bu haqda deməli, məlumatlıdırlar, araşdırılacaq, lazımı addımlar atılacaq. İndi şəhid atamızın ola bilər ki, istədiyi, hansısa düşündüyü və arzuladığı bir istək qanuna zidd ola bilər, bunu başa düşürük. Amma bu o demək deyil ki, qanuna zidd fikirləşən bir şəhid atamıza qarşı bu cür fikir bildirəsən sən. Buradan bir daha Masallı rayon icra hakimiyyətinin başçısı, hörmətli Şahin bəyə üzünü tutam. Mən sizin bu 44 günlük müharibə dövrə ərzində öz şəhərinizdə insanlara qarşı olan diqqətinizi, qayğınızı, eyni ilə də şəhid ailələrinin olan qayğınızı, diqqətinizin şahidiyəm. Bu yeni ildən sonra da sizin
tapışımızla sizə aid olan şöbələrin şəhid ailələrlə görüşməsindən də məlumatlıyam. Hansı ki, orada olan şəhid ailələrlə əlaqə saxladıqda sizin haqqınızda doğrudan da xoş sözlər ifadə etdi. Əminəm ki, bu hadisəyə laqeyd qalmayacaqsınız. Layiqli cəzanı siz Masallı rayon böyük Xocalar kənd bələdiyyə səhvinə verəcəksiniz. Və biz də partiya olaraq, media olaraq sizə təşəkkür videomuzu çəkib paylaşacağıq.